kabağa geldiniz. Hoş geldiniz. Koşulda koşul kalmayalım. Koşulda kalmayalım. Kolunuzu çekin böyle. Ne danıştın? Bugün Azərbaycanın bütün suveren ərazilərində ilk dəfə olaraq prezident seçkiləri keçirilir. Ümumiyyətlə seçkilər keçirilir. Təbii ki, bu münasibətlə də mən xalqımızı təbrik edirəm. Seçki prosesi artıq başa çatıb. Bugün səs vermədə iştirak etdim. Xalqımız, millətimiz üçün xeyirli olsun. Ümid edirəm və inanıram ki, məhz bu seçkilərdən sonra Azərbaycan daha da güclənəcək. Azərbaycan bütün mövcud problemlərini də arxada qoyacaq və Azərbaycan xalqı da gözəl yaşayışı öz həyatında bir mənalı olaraq hiss edəcək. Bu seçkilərin Azərbaycan xalqının həyatında da önəmi ondan ibarətdir ki, bütün Azərbaycan vətəndaşları məhz artıq öz torpaqlarını azad görərək, öz ölkəsini suveren bilərək səs verdi. Mən hələ ki, bugünə sahada bu ana olan məlumatlardan bilirəm ki, yüksək fəallıq nümayiş etdirilir. Bu məni sevindirir. Demək ki, Azərbaycan xalqının da bu seçkilərdən gözləntisi böyükdür. Ümid edirəm ki, seçilən namizəd, bu 7 nəfərdən biri kim prezident olacaqsa, Azərbaycan xalqının da gözləntisini doğruldacaq. Hamınıza uğurlar arzulayıram. Təşəkkür edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm.